Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Çek əsirli aktrisa Yana Sultsova vəfat edib. Oxu24.com bildirir ki, aktrisa 76 yaşında Praqadakı evində dünyasını dəyişib. Sultsovanın uzun müddətdir səhhətində problemlər yaşayır da. 20 il əvvəl qalxana bənzər vəzi əməliyyatı keçirən aktrisada görmək problemləri yaranmağa başlayıb. Bundan sonra o 2 dəfə gözündən əməliyyat olunub. 2014-cü ildə isə Sultsova ayağından əməliyyat olunub ki, bundan sonra tez-tez yıxılması səbəbindən onun bədənində yaralar yaranıb. Qeyd edək ki, aktrisa 1960-cı illərdə ekranda debut edib və bir çox ekran işində rol alıb.